Fransa Türkiye'nin təhlükəsizlik və miqrasiya sahəsində Avropanın əhəmiyyətli ortağı hesab edir və Türkiyə rəhbərliyindən münasibətləri normallaşdırmaq siqnallarını görür. APA xəbər verir ki, bunu Fransa Prezidenti Emmanuel Macron çərşənbə axşamı France 5 telekanalına müsahibəsində söyləyib. Macron bildirib ki, Avropa Birliği sülh istəsə vahid təhlükəsizlik arxitekturası yaratmalıdır. Bunun için uzun müddət Rusya ve Türkiye ile diyalog kurulmalıdır. Her iki ülke büyük güclerdir ve bu çok vacibdir. Türkiye'nin Avropa dairesinden çıkmasına imkan vermemek lazımdır. Fransa lideri Türkiye'nin NATO müttefiği olduğunu ancak ittifaktaki yeri meselesine aydınlık getirmenin lazım olduğunu deyib. O qeyd edib ki, ümumiyyətlə, müttefiqler Türkiye'nin karşılıklı münasibetlerde etdiklerinden çoxuna cəzə vermirlər. O eyni zamanda Ankara'ya karşı həddən artıq sərt mövqe tutmamaq barədə xəbərdarlıq edib. Macron miqrasiya böhranının həllində də Türkiyənin əvvəzsiz rolunu vurğulayıb. Onların 3 milyona yaxın qaçqını var. Miqrasiya məsələsində Türkiyə ilə əməkdaşlıq etməliyik. Əks halda müzakirələri dayandırsaq, bu 3 milyon qaçqın Avropaya töküləcək. Ötən həftə ərzində dünya bazarında Azerlite markalı neftin bir barelinin orta qiyməti 66,75 ABŞ dollarına bərabər olub ki, bu da əvvəlki həftənin orta qiyməti ilə müqayisədə 2,16 dollar və ya 3,1% azdır. APA Economics'in məlumatına görə həftə ərzində ən yüksək göstərici 68,82 dollar təşkil edib, ən minimal göstərici isə 64 dollar səviyyəsində olub. Həftə ərzində Azərbaycan neftinin qiyməti 4,82 dollar və ya 7% azalıb. Türkiyə ilə iqtisadi münasibətlərin və gömrük ittifaqı müqaviləsinin əhatə dairəsi genişləndirilməlidir. Axaraz xəbər verir ki, bu barədə Avropa Komissiyasının Avropa Birliği liderləri üçün hazırladığı hesabatda bildirilib. Türkiyə Avropa Birliyinin xarici siyasi qərarlarına qarşı çıxmasına baxmayaraq vacib tərəfdaş olmağa davam edir. Ankara ilə gömrük ittifaqı müqaviləsinin əhatə dairəsi daha da genişləndirilməli, iqtisadi əlaqələr də artırılmalıdır məlumatda qeyd edilib. NATO daxilində Şimal Axını 2 layihəsi ilə bağlı fərqli fikirlər mövcuddur. Axaraz xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg deyib. Təkcə ABŞ deyil, digər tərəfdaşlar da bu layihəni tənqid edir. Biz tədarükün şaxələndirilməsinə diqqət yetiririk. Buraya enerji təhsilatı təhlükəsizliyi də daxildir. Ancaq layihə ilə bağlı konkret bir mövqeyimiz yoxdur deyə baş katib bildirib. Aparıcı Aytən Səfərova koronavirusa yolxub. Axşam azı açıqlama verən aparıcı hazırda evdə müalicə alır. O bildirib ki, səhhəti getdikcə ağırlaşır. 3 gündür təngi nəfəsəm, hərarətim də 37-37.5 olur. Test verdim, bugün cavab pozitiv oldu. Belə geçsə xəstəxanaya gedəcəm, 3 övladım var. Onlar üçün ayaq üstə qalmalıyam. Çalışıram özümü pozitivə kökləyim. Həkim nə dərman yazsa onları edirəm. Hiss edirəm ki, ağırlaşmağa doğru gedirəm. Maddi imkanım çərçivəsində çalışacağım, xəstəxanaya gedim.